Azərbaycan və Dünya İqtisadi Forumu 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin Azərbaycan mərkəzinin yaradılması ilə bağlı sənədlər imzalayıb. Bu barədə İqtisadiyyat Naziri Mikayıl Cabbarov Twitter hesabında yazıb. Nazirin sözlərinə görə, bu, MDB regionunda ilk belə mərkəzdir. Azərbaycanın 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinə qoşulduğunu deyən Mikayıl Cabbarov bildirib ki, məqsəd imkanlardan maksimum faydalanmaq, eləcə də bu sahənin aparıcı dövlətləri sırasında yer tutmaqdır. Davos forumunda ölkə prezidentinin forumun rəhbərliyi ilə danışıqlar nəticəsində bu qərar qəbul olmuşdu və hal-hazırda biz görürük ki, bu qərarın praktiki icrası ilə bağlı müvafiq sənədlərin imzalanması prosesi həyata keçirilmişdi. Bu ölkəmizə nə verə bilər? İlk növbədə ölkəmizin regional innovativ mərkəz kimi inkişaf etməsində bunun müstəsna rolu ola bilər. Çünki hal-hazırda dünyada yeni texnoloji quruluş, sənaye inqilabı həyata keçirilməkdədir və biz görürük ki, konkret olaraq texnoloji nöqteyi nəzərdən iqtisadi fəaliyyətlə bağlı istiqamətlər mövcuddur ki, onlar üzrə illik artım dinamikası xeyli dərəcədə iqtisadiyyatın qalan sferaları ilə müqayisədə qabaqlayıcı şəkildə həyata keçirilir və bu sözsüz ki, həmin sahələrə vaxtında investisiya yatıran dövlətləri çox ciddi şəkildə rəqabət nöqteyi nəzərdən ön plana çıxarmış olur. Buna görə də hesab edirəm ki, Azərbaycanın bu prosesdə fəal iştirakı və faktiki olaraq regional innovativ mərkəzə çevrilməsi ölkəmiz üçün çox böyük potensial imkanların reallaşdırılması baxımından fürsət və təşəbbüs əldə etmək üçün şərait olacaq. İqtisadçının fikrincə, innovativ sahələrin Azərbaycanda güclənməsi bir tərəfdən ölkədə qabaqlayıcı iqtisadi inkişafa xidmət göstərirsə, digər tərəfdən azad edilmiş ərazilərdə sənayeləşmənin daha sürətli aparılmasına böyük töhfə verəcəyi gözlənilir. Ona görə də bu tip mərkəzlərin təşkili, rəqəmsallaşmanın iqtisadiyyata fayda verəcək formada tətbiqi Azərbaycanın dayanıqlı şəkildə rəqabət üstünlüklərinin formalaşmasına şərait yaratmalıdır.